Bu gün biz Dünya Omega 3 gününü qeyd edirik. Keyfiyyətli omega 3 seçərkən bunlara diqqət edin. Tərkibində EPA və DHA miqdarı optimal səviyyədə, tibbi protokollara uyğun olmalıdır. Sadəcə 1000 mq balıq yağı yazılması kifayət deyil. Əsas göstərici tərkibində nə qədər EPA, DHA olduğudur. Triqliserid form olması isə orqanizm tərəfindən daha yaxşı sorulmasını təmin edəcək. Oksidləşmə göstəricisi aşağı olmalıdır. Keyfiyyətli məhsulda balıq qoxusu kəskin olmur. Dezodorizasiya üsulu ilə bu proses tam güvənli həyata keçirilir. Sertifikat və keyfiyyət standartı önəmlidir. IFOS kimi beynəlxalq keyfiyyət yoxlamasından keçmiş məhsul daha etibarlı hesab olunur. Molekulyar distillə üsulu ilə ağır metallardan təmizlənmiş olmalıdır. Bu civə və ağır toksin riskini azaldır. Dənizlərin təmizliyini, məsuliyyətli yanaşmanı və davamlı inkişafı əsas dəyərimiz hesab edirik. İnanırıq ki, insan sağlamlığını qorumaq eyni zamanda həyat mənbəyimiz olan okeanları qorumaq deməkdir.